Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 2 sot torpaq sahəsində inşa olunub. 4 otaqdan ibarətdir. Yerdən kürsülü və qoşadaşdır. Sənədi, bələdiyyə sənədidir. Yerləşdiyi yer Məşdəq Abuzovna yoludur. Qiyməti 67 min manat. Ətrafı da tam yaşayışdır. Yolu asfaltdır. Mərkəzi yolla da yaxın məsafədə yerləşir. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü sondur. Girişdə sol tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır. Mətbəxdən sonra dəhlizdən solda bir yataq otağı, dəhlizin sonunda solda ikinci yataq otağı, hamam və sanitar qovşaq ikisi birlikdə, aksesuarlar da quraşdırılıb hazırdır. Dəhlizin sonunda sağda üçüncü otaq və girişdə dəhlizdən sağda isə qonaq otağı. Gördüm, 6 yemiş olunub. Evin qiyməti 67 min manat. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məşdəq Abuzovna yolunda, mərkəzi yola yaxın məsafədə 2 sotda 4 otaq həyət evi satılır. Sənədi, bələdiyyə sənədidir. Qiyməti 67 min manat. Real alıcıya endirim mümkündür. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.